Müdafiə Nazirliyindən yenə bir məlumat var, Natiq müəllim. Təəssüflər olsun ki, şəhidlərimizin sayı daha 2 nəfər artdı. Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribatların qarşısını alarkən Azərbaycan silahlı qüvvələrinin daha 2 hərbi qulluqçu şəhid oldu. Bununla da erməni təxribatın qarşısını alarkən şəhidlik zirvəsinə ucalan hərbi qulluqçuların sayı 79-a çatdı. Allah şəhidlərimizə rəhmət eləsin. Natiq müəllim, elə bu barədə istəyərdisin fikirlərinizi öyrənə. 12-14 sentyabr tarixlərində yenə Azərbaycan bu hərbi əməliyyatlar zamanı şəhidlərimiz oldu və dünən keçirilən görüşlər, elə biraz əvvəl dediyimiz Erdoğanın Birləşmiş Ştatlar səfəri, bütün bunlar nəhayət ki regionda sülhə apara biləcəkmi? Bu təxribatların qarşısı alınacaqmı? Sizcə nələr baş verəcək bundan sonra? Allah şəhidlərimizə rəhmət eləsin. Bir torpaqda qan varsa vətəndir. Və şəhidlərimiz bizim başımızın tacıdır. Onlar heç vaxt unutulmayacaq. Ancaq hər kəs anlamalıdır ki, elə bir mürəkkəb proses gedir ki, şəhid vermədən bir dövlət bugün bu regionda ayaqda dura bilməz. O baxımdan Allah bütün şəhidlərimizə rəhmət eləsin və düşünürəm ki, bu oğullar, bu vətənpərvər övladlar var olduqca bu millət, bu dövlət ayaqda qalacaq, güclənəcək və inkişaf edəcək və gələcəyə gedəcək.